Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan-Ermənistanla dövlət sərhədinin tam bərpa olunması istiqamətində işləri davam etdirir. Ermənistanın Qafan rayonuna bitişik işğaldan azad olunmuş ərazilərdəki erməni döyüş mövqeyləri sökülür. Erməni silahları bugün saat 17:00-da həmin mövqeylərdən və oradakı yüksəkliklərdən tam geriyə çəkilməlidir. Bu, Ermənistan-Azərbaycan-Rusiya arasında imzalanmış üç tərəfli razılaşmaya əsasən edilir. Bugün saat 17:00-dək ümumilikdə Zəngəzur mahalının Qafan rayonunda bəzi yüksəkliklər və 13 kəndə yaxın mövqelər Azərbaycana təhvil verilməlidir. Çünki həmin yerlər Qarabağ müharibəsi başlayana dək Azərbaycan ərazisi olublar. Keçmiş SSR dövründə Ermənistan-Azərbaycan sərhədi bu kəndlər və yüksəkliklərdən keçirdi. Ona görə də o ərazilər yenidən Azərbaycanın nəzarətinə verilməlidir. Sözü gedən yüksəkliklər isə birbaşa Qafan ərazisindəki 13 kəndə nəzarət imkanı verir. Söhbət Qafan ərazisindəki Novruzlu, Zeybə, Ucaniz, Yağvərd, Əkərək, Aşağı Qaraçimən, Süni, Çakatin, Şıxovuz, Nerkinhand, Sab, Geyxanuş, Qafan yaşayış məntəqələrindən gedir. Məhz bu kəndlərin yaxınlığındakı mövqeylərdən ermənilər çıxarılmalıdır. Bu hadisə Ermənistanda qəzəb yaradıb və günlərdir davam edən baş nazir Nikol Paşinyanın istifasına səsləyən etirazları daha da qızışdırıb. Qafan və ətraf kəndlər təhlükə altındadır. Cümə axşamı səhər Ermənistan Müdafiə Nazirliyindən hərbiçilərə sərəncam gəlib ki, bugün saat 17:00-a kimi əlverişli yüksəkliklərdən çəkilsinlər. Onlar düşmənə verilir, deyə Qafanın meri Gevorg Parsyan media açıqlamasında deyib. Onun sözlərinə görə erməni hərbiçilər öz postlarından Sovet sərhədlərinə çəkilməlidir. Qafanın keçmiş meri deyib ki, Azərbaycan əskərləri sərhədlərimizə daha yaxın olacaq və arada cəmi 1 kilometrlik məsafə qalacaq. Qafan aeroportundan 200-300 metrdə yerləşəcək. O deyib ki, daha əvvəlki təhlükəsizlik zonası olmayacaq. Erməni kəndlərinin yolları blokadaya düşəcək. Ermənistanda etirazçılar yenidən İravan gümrü yolunu bağlayıblar. Ermənistan kütləvi informasiya vasitələri xəbər verir ki, hadisə yolun Şirak vilayətindən keçən hissəsində baş verib. İtkin düşən erməni hərbi qulluqçularının ailə üzvlərindən ibarət olan aksiyaçılar övladları haqqında məlumat verilməsini tələb ediblər. Etirazçılar Nikol Paşinyanın istifasını da tələb ediblər. Bundan sonra polis aksiyaya müdaxilə edib və aksiya iştirakçılarından bir neçəsini saxlayıb. 44 gün davam edən vətən müharibəsinin dayandırılmasına sonra hər kəsi bir sual maraqlandırır. Könüllülərin nə zaman evə buraxılacağı? Bu barədə danışan ehtiyatda olan polkovnik Şair Ramaldanov bildirib ki, onlar Azərbaycan Respublikasının Prezidentinin fərmanı əsasında qismən səfərbərlik elan olunaraq orduya çağırılıblar. Prezidentin növbəti sərəncamı ilə də onlar buraxılacaqlar. Stat, bu sərəncam hər an ola bilər. Biz hərbi ekspert kimi deyə bilərik ki, yanvar çağırışı olacaq düşünürük ki, yanvar çağırışa müəyyən şəkildə hərbi hissələri təmin etsə, onlar buraxılacaqlar. Eyni zamanda yanvar çağırışçıları da müəyyən qədər kurs keçməlidir. Prezident İlham Əliyevin fərmanı olmadan onların nə zaman təxris olunacağı ilə bağlı konkret fikir söyləmək çətindir. Statın sonu. MDB dövlət başçılarının onlayn formada sammiti keçirilib. Sammitin əsas mövzularından biri də bütün dünyanı cəngin alan COVID-19 pandemiyası olub. Sammitə çıxış edən Prezident İlham Əliyev deyib ki, qısa müddət ərzində ölkədə yeni laboratoriyalar, müasir və modul tipli xəstəxanalar açılıb, büdcədən pul ayrılıb və pandemiyadan əziyyət çəkən insanlara maliyyə yardımı göstərilib. Prezident İlham Əliyev vaksinasiyaya dair strategiyanın hazırlandığını da bildirib. O deyib ki, koronavirusa qarşı vaksinasiya proqramına 2021-ci ilin əvvəlindən başlanılacaq. Peyvəndlənmə könüllü şəkildə olacaq və dövlət hesabına aparılacaq. Daxili İşlər Nazirliyi yeni ildə kütləvi tədbir keçirmək istəyənlərə xəbərdarlıq edib. Nazirliyin mətbuat xidmətindən verilən məlumata görə ölkə ərazisində tətbiq edilən xüsusi karantin rejimi dövründə ictimai yaşayış obyektləri, o cümlədən restoranlar, kafelər və çay evləri yalnız çatdırılma xidmətinin göstərilməsi və ya onlayn satış əsasında fəaliyyət göstərə bilər.
Son günlər ictimai yaşa obyektlərində, o cümlədən restoran və əyləncə mərkəzlərində 31 dekabr Dünya Azərbaycanlıların Həmrəylik Günü və Yeni İl Bayramı ilə əlaqədar şənliklərin təşkili və keçirilməsi ilə bağlı elanlar verilir. Nazirlikdən bildiriblər ki, COVID-19 infeksiyasının daha geniş yayılmasının qarşısının alınması məqsədi ilə kütləvi şənliklərin, konsert proqramlarının təşkili və keçirilməsi yol verilməzdir. Vətəndaşlarımızı belə kütləvi tədbirlərə iştirakla bağlı hər hansı elana və dəvətlərə inanmamağa, xüsusi karantin rejimi qaydalarına əməl etməyə çağırırıq deyə Nazirliyin mətbuat xidmətindən bildiriblər. Tətbiq edilən xüsusi karantin rejimi dövründə kütləvi tədbirlərin, şənliklərin, konsert proqramlarının təşkili və keçirilməsinə cəhdlərin qarşısı Nazirlik tərəfindən qətiyyətlə alınacaq. Heç bir kütləvi tədbirin keçirilməsi imkan verilməyəcək. Hər hansı belə fakt aşkarlanacağı təqdirdə təşkilatçılar və iştirakçılar qanunvericiliyə uyğun olaraq məsuliyyətə cəlb olunacaqlar. İran Ford Uran Zənginləşdirmə Zavodunun yaxınlığında yeraltı obyektin tikintisinə başlayıb. Bu barədə Associated Press Mahar texnologiyasının pek görüntülərinə istinadən məlumat yayıb. Bildirilir ki, tikinti işləri sentyabr ayının sonunda başlayıb. İnşaat işləri Ford Zavodunun şimal-qərbində aparılır ki, orada da öz növbəsində mümkün hava hücumundan qorumaq üçün qayaların altındadır. Məhsə zenit silahları ilə də qorunur. Kompleks Qum şəhəri yaxınlığında Tehranın 90 kilometr cənub-qərbində yerləşir. Tikilməkdə olan obyektin yanında vakum texnologiyası mərkəzi də daxil olmaqla bir sıra tədqiqat və inkişaf mərkəzlərinin olduğu deyilir. Fotoşəkillərdə obyekt üçün qazılmış bünövrənin və seismik zonalarda tikintidə istifadə edilən onlarla dayağın olduğu görünür. İran Fordo rayonu ərazisində yeni inşaat aparıldığını açıqlamayıb. İranın BMT-dəki daimi nümayəndəliyi və MAGATE yeni obyektin inşası ilə bağlı hələ ki heç bir açıqlama verməyib. Rusiya prezidenti Vladimir Putin yaxın 2 ildə dünya çempionatlarına və olimpiadalara qatıla bilməyəcək. Bu barədə Dövlət Antidoping Agentliyi ilə Rusiya Antidoping Agentliyi arasındakı mübahisəyə dair idman arbitraj məhkəməsinin qərarında bildirilib. Qadağ ölkənin bütün yüksək vəzifəli şəxslərinə şamil edilib. Bunlara nazirlər və onların müavinləri, baş nazir və müavinləri, Dövlət Dumasının deputatları və dövlət başçısı da daxildir. İştirakı qadağan edilmiş hansısa məmur, ev sahibi, ölkənin prezidenti və baş naziri tərəfindən şəxsən dəvət edildiyi təqdirdə və ya Beynəlxalq Olimpiya Komitəsinin, həmçinin Beynəlxalq Paralimpiya Komitəsinin üzvü olduğu təqdirdə turnirdə iştirak edə bilər. Qeyd edək ki, İdman Arbitraj Məhkəməsinin qərarına əsasən rusiyalı idmançılar 2022-ci ilə dək dövlət bayrağı altında beynəlxalq yarışlarda iştirak edə bilməyəcək. Bugün 18 dekabr Beynəlxalq Qaçqınlar günüdür. BMT 18 dekabr Beynəlxalq Qaçqınlar günü ilə bağlı yeni məlumat dərc edib. Məlumata görə dünyada hər 28 nəfərdən biri qaçqındır. Qaçqın dalğasının əsas səbəbinin isə silahlı münaqişələr olduğu vurğulanır. Hazırda dünyada 272 milyondan çox qaçqın var. 2000-ci ildə dünyada 173 milyon qaçqın olsa da, son 20 ildə bu rəqəm 100 milyona yaxın artıb. Qaçqınların 14%-i uşaqlardır. Ən çox qaçqın Hindistan, Meksika və Çində yaşayır. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.